Məhz Obyektiv TV tamaşaçıları, biz Bondayıq. Bugün 17 iyun 2024-cü il Global Media Forum ilk günüdür. Global Media Forum Deutsche Welle Almaniyanın ən böyük ictimai yayımçısı tərəfindən təşkil olunur və 3000-ə yaxın iştirakçı bugün forumda iştirak edir. Və forumda Bonn şəhərində yaşayan bizim soydaşımız, tanınmış siyasi mühacirimiz Rövşən Qəmbər bugün bizim verilişimizin qonağıdır və Rövşən bəy də Azərbaycan demokratiyasının veteranı olaraq bugün burada bizimlə birlikdədir. Biz bilirsiniz ki, aksiya keçirdik. Azərbaycanda nahaq yerə həbsə atılan jurnalistlərlə bağlı Rövşən Qəmbər burada gəlib bizə baş çəkibdir, öz həmrəyliyini nümayiş elətdirib və Rövşən bəyə sualımı vermək istəyirəm. Rövşən bəy, bəli. Bugün neçə ildir Almaniyadasınız siz? Almaniyada əgər səfirlikdə işləməyimi saysam 31 ildir. Hı-hı. 92-ci ildə gəlmişəm. Əgər tələbəliyimi saysam 54 il. Əvvəl mən Azərbaycan Neft Kimya İnstitutunda 2 il oxuyandan sonra Dresden Texnik Universitetində təhsilimi davam etdirmək təklif olundu. İndi bugün ora Qubad İbadoğlunun professor kimi qəbul edirlər. Almaniyanın ən məşhur universitetlərindən sayılır. Dünya çapında saygılı bir universitetdir. Yəni ki, 54 il əvvəl də saymaq olar, 31 il əvvəl də saymaq olar. Hansı? 31 ili götürək. Bəli. Azərbaycan 31 ildə, bugün media durumunu necə qiymətləndirirsiniz? 31 il əvvəl və bugün 30 ildən artıq vaxt keçibdir. 30 jurnalistimiz var bugün həbsdə. Tamam. 30 ildən sonra nəyə görə Azərbaycanda 30 jurnalist həbsdədir? Mən təəssüf ki, çox da incəliklərinə varmıram, amma ki, məndə fikrimdə odur ki, 300-dən artıq bizdə məhbus var, siyasi məhbus var. Bu, həddindən artıq böyük rəqəmdir və COP 29-u keçirmək istəyən ölkə üçün bu yaraşmır. Yaraşmır, mən buradan əgər səsimi İlham Əliyev də eşidərsə, xahiş edirəm ki, bu COP 23-ü həqiqətən Rechtsstaat, yəni ki, alman dilində deyəndə hüquqi dövlətə layiq şəkildə təşkil edəyək. Dünyada Azərbaycan daha da məşhurlaşsın, müvəqqəti qoy korrupsiyanı hər kəs unutsun ki, biz eşitmişdik ki, Azərbaycan korrupsiyonel dövlətdir, hökumətdir, amma ki, elə görmədik. Azərbaycanı çox demokratik gördük. Mən ona çox sevinərəm. Rövşən bəy, sizcə bu COP 29 öncəsi İlham Əliyev qərara gəlibdir ki, prezident seçkiləri keçirsin, erkən prezident seçkiləri və keçiribdir. Bu seçkiləri necə qiymətləndirirsiniz? Bu seçkiləri demək olmaz ki, seçkiləridir. Əvvəla qışın ən soyuq vaxtında və qışın ən qaranlıq vaxtında keçirilən seçki demokratik seçki ola bilməz. Və yaxud ilin ən isti vaxtında, indi parlament seçkisi də keçmək fikirləri də. Müxalifət faktiki olaraq iştirak eləməyib seçki. Bəli, müxalifət düz elədi, iştirak eləmədi. Çünki müxalifət oyuncaq deyil. İndi İranda da bir türkü namizəd veriblər ki, türkün hesabına xalq getsin, seçkidə iştirak eləsin, sonra sandıqda da dəyişsinlər. Azərbaycanda belə bir söz var. Mən özüm 90-cı ildə seçilmişəm parlamentdə. Deyiblər ki, sandıqdan sən çıxmayasın. Dedim, o başqa məsələdir. Sandıqdan çıxmaq başqa məsələdir. Mən parlamenti dediniz. Bəli, bəli, o vaxtlar ayət. Sözünüzü kəsmək istəyirəm. Məzar Pənahov 3 həftə bundan qabaq bildiribdi ki, COP 29-a görə də hökumət qərara gəlibdi ki, erkən parlament seçkisi. Parlament seçkisi olsun. Yəni 1-2-3 aya. Bəli. 2 aya, harca avqustun sonuna qədər. Hə, sentyabrə keçsə yaxşı olar ki, belə sərindir. COP-la bağlı müxalifət toplaşmasın. Bəli. Xarici jurnalistlər artıq sentyabr ayından Azərbaycana səfər buyuracaqlar. Bəli. Pre-COP olacaq. COP-dan əvvəl bəli. Daha 5 minlik konfrans olacaq. Bəli. Oktyabrda, noyabrda 50-100 min arası gözlənir ki, COP-a qonaq gəlsin, bir 150 dövlət başçısı gələcək. Bəli. Belə bir, belə deyək də, dünyanın diqqəti Azərbaycanda olan zamanda bəli. Bu seçkilərdə bəli. Müxalifət iştirak edəcək, iştirak etməyəcək, iştirak etsin, etməsin və yaxud parlamentə keçirəcək, keçməyəcək. Bunu deyək. Təklifimiz nədir Azərbaycan müxalifəti? Mənim maraqlandıran suallara münasibətimi bildirmək istəyirsiniz. Və əslində o qədər böyük məsələlər var ki, bundan daha da böyük məsələlər var, mən onlara da toxunmaq istəyirəm. Bu parlament seçkisinə əgər soruşursunuzsa, bu da biraz tez olmalı idi ya, elə indilərdə olmalı idi vaxtında. Ya da ki, sentyabrda da ola bilər, oktyabrda da ola bilər. Olur olsun, yaxşı istidə olur olsun, qaynarda olur olsun, amma o seçki olsun.
Seçki olsun. Mən Zəlimxan Yaqubun bir sözünü xatırlamaq istəyirəm. Məşhur şair. Deyir ki, Heydər Əliyev mənə dedi ki, gəl səni filan dairədə namizəd göstərək. Hə, o dedi ki, yox, o dairədən yox, o biri dairədən istəyirəm. Dedi, onda sən deyəsən ki, özüm seçilmişəm. Mən də istəyirəm, sən deyəsən ki, məni Heydər Əliyev parlamentə seçdirib. Bəli, Heydər Əliyev bu oyunu aldı ki, parlamenti mən təyin edirəm. Amma ki, mənim ona da saygım var. Çünki mən Almaniyada 54 il əvvəl oxumuşamsa, o elə Heydər Əliyevin islahatları nəticəsində ki, Azərbaycanlı tələbələr ölkədən kənarda oxusunlar. Mən Almaniyada... Nə Zəlimxan var, nə də Heydər Əliyev var, İlham Əliyev var. Bəli. İlham Əliyev azad ədalətli seçki keçirəcək, yoxsa yox? İlham Əliyev... Müxalifət iştirak eləsin, eləməsin. İncimesin məndən İlham Əliyev, onu ağıllı deyirlər. Mən də ona jurnalistlərin suallarını cavab verəndə ağıllı deymişəm. Əgər İlham Əliyev kifayət qədər ağıllı adamsa, bu seçkini ədalətli keçirməlidir, keçirəcək. Çünki özünə inanan adam 92% əgər varsa, mütləq ədalətli keçməlidir. Çünki qorxulacaq heç bir şey yoxdur. Amma əgər 92 deyilsə, 22% isə onun gerçək səsi, onda keçirməyəcək. Rövşən bəy, Azərbaycanda bugün, bax, reallıqda 30 jurnalist həbsdə 300 siyasi məhbus var. Bu reallıq Azərbaycanda azad və ədalətli seçkiləri keçirməyə imkan verir, yoxsa? Bilirsən, bu proqnoza aid bir sualdır. Sanki biraz Qarabağa aid bir sual idi ki, Qarabağ məsələsi həll olar olmaz. Gördük ki, qəfildən həll oldu. Bir Paşinyan çıxdı meydana, bir Putin dedi ki, bu nə gözümüzü mazol eləyibdir. Bunu yıxın, çürüyün. Hər vəziyyət dəyişdi. Ona görə mən elə bilirəm ki, Azərbaycan get-gedə yaxşı bir vəziyyət yaranır. Azərbaycan düz yola çıxacaq. İlham Əliyev də bunu vaxtında xalqla birlikdə eləməlidir. Nəsə ki, Paşinyan xalqa arxalanıb təkrar-təkrar seçkilərə gedə bilir, İlham Əliyev də xalqla birlikdə getməlidir. Qarabağa görə xalq ona böyük rəğbət göstərir. Bunu vaxtında düzgün istifadə etmək lazımdır. Bələdiyyə seçkiləri, yerli idarə etmə. Dekabrda da bələdiyyə seçkisi olmalıdır. Bələdiyyə seçkiləri nə tər olacaq? Yəni, bələdiyyə seçkiləri mənim arzum istəyəm odur ki, bunlar bir-birinə çox qardaş deyirlər. İlham Əliyev və Ərdoğan. Bələdiyyə seçkiləri Türkiyədə nə tər keçirsə, İstanbul bələdiyyəsi, yəni, böyük şəhər bələdiyyələri. Bələdiyyə seçkilərinə yəni deyirsiz ki, böyük şəhər bələdiyyəsi. Bəli. Seçkiləri olmayacaqsa mənası yoxdur. Bəli, bəli, Bakı bələdiyyəsi mütləq seçilməlidir. Bakı bələdiyyəsi. Gəncə, Mingəçevir, Sumqayıt, nə bilim, böyük şəhərlərin hamısını. Bəlkə Qarabağ, Xankəndi ya da Qarabağ üstə bir... Rövşən bəy, prezident seçkilərindən danışdıq. Bəli. Parlament seçkilərindən danışdıq. Biz bələdiyyə seçkilərindən danışdıq. İki seçki qalır. Avropa parlamentində keçirilən seçkilər... Bunu necə qiymətləndirsə, amma çox bir dəqiqəlik qısa. Mən Almaniya vətəndaşı kimi həvəslə iştirak edirəm. Həm Avropa seçkilərində, həm Azərbaycan seçkilərində. Vaxtilə namizədliyim də olub. Mənim öz namizədliyim də olub ki, prosesi görmək üçün. Problem deyil, çətin deyil. Və Avropada daha çox milliyyətçilər hakimiyyətə gəlirlər. Bundan heç kim də qorxmur. Çünki burada sistem var. Burada Rechtsstaat alman dilində hüquqi dövlət deməkdir. Pravovoy qasudarsa, ruslar deyilər. Hüquqi dövlətçilik imkan verməz ki, bunlar dağılsın. Avropa inkişafdadır. Çin də baxa-baxa qalıbdır. Rusiya da baxır. Avropa Birliyi çox... Stabil olaraq qalır. Avropa Birliyinin başındakı xanım da şəxsən məni tanıyır. Mən onu tanıyıram və onu dəstəkləyirəm. Ursula von der Leyen. Bizimkilər Leyen demirlər, Leyen deyirlər. Ursula von der Leyen demişən... Azərbaycan da Avropa Şurasının üzvüdür. Bəli, bəli. Avropa Şurasının üzvüdür. Bu yaxınlarda sistematik insan haqlarını pozduğuna görə bəli. Azərbaycan nümayəndə heyətinə Avropa Şurası Aşpada nümayəndə səsi donduruldu. Bəli, bəli. Sizcə bu qərar düz oldu, yoxsa? Məncə düz oldu. O demək ki, əgər sözünüzü yığışdırın, biz sizdən düşmən deyirik. Gəlin, biz sizə xahiş edirik ki, orada dəyişiklik. Məsəl üçün, Qubadı buraxdılar evə, mən sakitləşdim. Qubadı buraxmayanda mən İlham Əliyevi də tənqid edirdim. Qubadı bıraxdılar evdə heç olmasa oturur, tənqid eləmirəm. Çünki İlham Əliyev bizə lazımdır. İlham Əliyev, siz mən Putinlə danışa bilmirəm. Heç kim Putinlə danışa bilmirəm. Təkcə İlham Əliyev. Ona görə İlham Əliyevi saxlamaq lazımdır. Bu oğlanı tanırsınız? Bu oğlan kim uzaqdan gəlir, gözüm biraz zəif görür, mehmandır. Hanı? Abi, mehman, xoş gördük. Xoş. Yaşasın mehman, 19 yanvar, 19 yanvar, 19-cu il. Qardaş, yaşadırsa nə dünyanı? Özü ki, qardaşla da yaxşı intervini gördüm. Dedim, mən bunlar evimizə gəlin gəlir, xumar gözdən yaş gəlir, mahnisi ilə çıxıblar. Rövşən bəy, bax, mehman gəldi. Sözünüzü kəsim, indi mehmanla danışacaq. Buyur.
Bir dənə sual verin. Bax, bəzən mehmana görə mənə sual verirlər. Ha, mənə görə də mehmana sual verirlər. Mən də İsa Qəmbərlə qardaşam da. Mən də İsa Qəmbərin Azərbaycanın belə deyək də, parlament rəhbəri olmuş, bəli, ölkə rəhbəri olmuş, müvəqqəti Tesisunun səbəbkarı olub. Hə. Tesisunun. Bax, bu yaxınlarda. Başqan seçildi təzədən. 15 iyun hadisələri oldu. Hə, tamam. Milli qurtuluş günü. Bəli. Bununla bağlı soruşmaq istəyirəm buyur. Tarixi, yəni müxalifət. Bəli. O 15 iyun hadisələrində nəyə görə demokratiyanı qoruya bilmədi? Tamam. Müxalifətin sizcə məsuliyyəti var yoxsa yox? Buna bəli, sual bəli, cavab istəyirəm. Bugünkü müxalifətin demək bugünkü sizə. Bugünkü müxalifət, yəni bizim başqa müxalifət. Bir İsa bəyimiz var, bir də Əli Kərimlimiz var, Cəmil Həsənlimiz var. Canları sağ olsun. Üçü də vacibdir. Quba Divadovunu əlavə eləsə 4-ü də vacibdir. Tofiq Yaqublunu əlavə eləsə 5-i də vacibdir. Tofiq Yaqublunun da. Mehman əlavə eləsən 6-sı da vacibdir. Mehman o vaxt yox idi. Mehman 89-da. Mehman özü qorusu, mehmanın vaxtı yetişir. Mehman bələdiyyə qəhrəmanıdır. Mənim bəcan. Məsuliyyət barədə sizcə qorumaq olardı yoxsa artıq bunu heç müzakirə eləməli idi? 31 il bundan əvvəl olan hadisəni müzakirə eləməyək. Çünki orada Surət bir söz deyir, Rəhim bir söz deyir, Etibar Məmmədov bir söz deyir. Rusiya elçivə yıxmaq istəyirdi. Mövzunu bağladı. İsa Qəmbər də Əli Kərim də ikisi də Surəti durdurmaq istəyirdi. İsa bəyənən Əli Kərimlidir. Bu gün hələ də ana müxalifətdə əsas iki partiya var, Cəmil Həsənli. Bax, bu gün Müsavat partiyasında seçkilər keçirilibdir. Axırıncı seçkilə bağlı sual. Bəli, bəli. İsa bəyə yetkinliklə Müsavatın partiyası təkrar başqanı seçilir. İsa bəyin bəli. 31 il sonra, məsəl üçün biz görmüşük ki, yəni 10 il fasilədən sonra demək olar. 10 il fasilədən sonra yenidən hakimiyyətə gəlmək şansı var. Bu şanslar nədən asılıdır? Məncə ədalətli seçkilər olsa, üzr istəyirəm, mehmanın da şansı var, sənin də, mənim də, hər kəsin şansı var. Şansı xalq bilir. Şansı Allah bilsə də Allah təəssüf keçirməyə heç nəyinə bölüşmür. Ona görə... Yəni nəyə görə soruşdum? Çünki buyur. İsa bəy 2003-cü ildə bizim hamının xalqı səs verdiyi namizəd idi. Bəli, həm də ki... Amma bu dəfə prezident seçkilərində iştirak eləmədi. Yox, erkən baykot elədi. Yox, sizcə... bu prezident seçkisi yox idi. Prezident seçkisinin elanı var idi. Hı-hı. Ki bu günlər... Amma ki, seçki nə deməkdir? Seçki səslərin verilməsi və düzgün sayılmasıdır. Yoxdursa deməli seçki yoxdur. Parlamentə getməlidir müxalifət yoxsa yox? İsa bəy, mütləq. Parlament, söhbət seçkidən də getmir, söhbət meydana çıxmaqdan gedir. Çünki... Bu günləri mən yorğun idim. Fikirləşdim ki, yorğun olsam da gedim, bəlkə mehmanı gördüm. Bəlkə səndən çox mehman tanıyır Azərbaycan xalqı, incimə. Sən də böyük qardaş, balaca qardaşlar biraz daha populyardır. Böyük qardaş, məsələn, Tesisunun təşəbbüskarı mən olmuşam. İsa'nın vasitəsilə irəli sürmüşəm. İndi oradan... Mən sizi bəzən, məni mehmana görə tanıyırlar. Sizi də İsa Qəmbərə görə tanıyırlar. Yoxdur, yox, sən də fəxr olunmalı qardaşdan. İsa da mənim üçün fəxr olunmalı qardaşdır. İsa təmiz adamdır, Elçi bəy təmiz olubdur, Pənah da təmiz olub. Çox, bəzən tənqid edirlər, nə deyir, babam mənə körlük. Parlamentə getsinlər, getməsinlər. Parlamentə mütləq getsinlər, həm də ki, təcrübəni artırmaq üçün. Bələdiyyə seçkilərinə getsinlər, getməsinlər. Mütləq getsinlər, özə ki, mehmansız getməsinlər. Mehman mütləq iştirak edəsin. Sonda mehman, Rövşən bəyə bir gənc nəsil nümayəndəsi olaraq bir sual ver, sonra da söhbətimizi kamerasız davam elətdiriniz, ondan sonra da girəcəyik içəri. Həm sual versin, həm də ki, özünün bir ideyası desin ki, mən son zamanlar başlamışam, kimdən yaxşı ideya eşidirəmsə mükafat verirəm, 50 avro, 100 avro paylayıram. Üzr istəyirəm. Siz 100 avro verin. Yox, əvvəlcə ideyanı de sonra da, nə oldu? Pulu görəndə ideya gəldi. Sən demokratsan, ne bilək, sən kapitalist kimi danışdın, ay başa dönüm. Ay, mən səni təqdim edirəm ki, bu demokratdır, pul zad istəmir. Təmənnasız patriotlar hərəkat. İndiki gənclərdə pul görəndə ideya gəldi. Ay, dedə bax, yaxşı pul göstərirəm sənə. Göstərirsiniz. Hə, göstərirəm. Hələ 50-dən başladıq, deyək, ideyanı ver, ala bu axşam yemək, halal xoşun olsun. Sən bunu həbsxanada qazanmışam məndən, indi yox. Bunu qoyacaq. Hə, onu hələlik qoyacaq. Sən... İndi amma ideya da deyilir. Yazırsan? Hə, yazırım. İdeya olaraq. Az, bəli, bəli. İdeya nə ideyası? Azərbaycan xalqı sevinə bilsin. Alman xalqı sevinə bilsin. Yer kürəsi bu iqlim konferansına görə sevinə bilsin. Nə ideyan var sənin? Mən de ideyan var, yan-yana qoyacaq. Top 29-la bağlı. Rövşən bəy, bizim nümayəndə heyətin rəhbəri olaraq
gedəcək artıq Bakıya. Və burdan Almaniyadan mən də gələcəm, kömək edə bilmirəm. Amma mənim yerimə Rövşən bəy gedəcək. Yox, yox, sənlə birlikdə, sizlə birlikdə əgər varsa. Mehmanla gedəcəksiniz. Mehmanla gedərik. Mən İlham Əliyev vətəndaşlıqdan çıxarım. Mən razı. Eyb yoxdur, gedərəm. Mən həvəslə gedərəm, özü İlham Əliyevə də kömək edərəm, Mehriban Əliyevə də. Çünki Azərbaycanın inkişafı lazımdır. Azərbaycan şahmatda dünyada 10 yerdən birini tutur həmişə. Azərbaycan bu kopta da deməlidir ki, super ölkə, bəli. Sonda iqlimlə bağlı danışırsınız da. Bəli. Azərbaycan bu gün iqlim dəyişikliyi uğrunda mübarizənin önündədir. Əvvəl. Yəni rəsmi olaraq. Nə yaxşı ki, ermənilər razı oldular. Hə. Amma mən hesab edirəm ki, İlham Əliyev bu məsələdə səmimi deyil. Sizcə, çünki neft artımı, neft hasilatını, qaz hasilatını artırmaq istəyir. Hər yerdə də gəlir Almaniyada, deyir ki, 30-40 milyard dolar pul verin, artıraq. Sizcə, bugün, bax, siz alim adamsınız. Bəli. Deyin ki, Azərbaycan neft, qaz hasilatını artırmalıdır, yoxsa artıq neftdən əldə olunmuş o pulları haradasa gizlədiblər, uğurlayıblar, xarici bankda ölkə qayıdıb onları nəyə sərmayə kimi yatırmalıdırlar ki, Azərbaycan xalqı müflis olmasın. Qardaşım, maşallah, elə sual versin, sonra desin bir dəqiqəyə cavab ver. İki dəqiqə. Qardaş, bunu Allah da bacarmaz, üzr istəyirəm. Deməli, Azərbaycanın əvvəla neftindən çox, deyilənə görə qazından çox Rusiyadan olan ucuz nefti, qazdır. Gəlir Azərbaycana, adın dəyişir olur ki, Azərbaycana, nəyəsə danışırlar da dünyada, bilmirəm kiminki nə qədərdir. Azərbaycan da hədsiz dərəcədə Rusiyanı müdafiə edir, bunu istəmirəm mən. Bu qədər lazım deyil. Biz müstəqil olmalıyıq. Əgər müstəqilliyimizi bayram eləyiriksə, 15 iyunda Heydər Əliyevin Bakıya gəlməsi ilə birlikdə, həqiqətən müstəqil olan xalq da heç kimdən kömək gözləməsin. Sənin sualın geniş sualdır. Yəqin ki, xüsusi bir saatlik, iki saatlik reportaja oturub söhbət eləmək olur. Mən arzu edirəm, bir dənə arzumu deyim. İlham Əliyev, sağ ol ki, COP29-u Bakıya gətirə bildin. Hə, bir dəqiqə. Ona təşəkkür edirəm ki, sağ olun ki, siz Azərbaycanı dünyada məşhur eləmək istəyirsiniz. Amma gəlin, həqiqətən Azərbaycanı dünyada məşhur eləyək. Kağız üstündə yox, yəni, saxtakarlıqla yox. Mən də mümkün deyim. Də deyil. 30 jurnalistimiz, 300 siyasi məhbusu bugün biz burada göstərdik. Dedik ki, COP29 önündə bu qədər jurnalisti, Mehman da dedik ki, həbsdə olmasın, yersizdir. Bəli. Hökumətə buradan da özümüzü tutub deyirik ki, o jurnalistləri açın, buraxın. Ayıbdır, dünya bizə baxır. Hələ də gec deyil, 6 ay var qabaqda, amma günü bugün o jurnalistlər buraxılmaq. Mən onda bir dənə şey, Quba Divadoğlu ilə müqayisə edirəm, bir şey xahiş edirəm İlham Əliyevdən. İlham Əliyev, xahiş edirəm Quba Divadoğlu'nun 50% azad edirəm sizə. Deyin, deyə həbsxanadan evə gedibdir. Bütün siyasi məhbusları bir aylıq 50%-lik azad edirəm. Bu kop olanda heç kim olmasın. Siyasi məhbus təzə təklif edirəm. Olar bir dənə Sancaq Production fonunda bir dənə sual verin. Bəs kopdan sonra bu siyasi məhbusları yarımçıq Quba Divadoğlu'nu bugün açıb o vaxta qədər indi. Ondan sonra da Molla Nəsrəddinə deyirlər ki, geri dolduracaqlar türmələrə, yoxsa yox, indi Molla Nəsrəddinə deyirlər ki, sən bu eşyəyi oxumağı öyrədə bilərsən. Deyir ki, baxır nə qədər mükafat verirsiniz də. İndi mükafatı verirlər, nəsə alır. Sonra da deyirlər, ay Molla, qorxmursan ki, bəs bu 6 ay dedin ki, mən bunu oxumağı öyrədəcəm. Dedi, 6 aya eşyə öləcək, ya padşah öləcək, yəni dünya dəyişir. Dünya çox dəyişir. Kim gözləyərdi ki, 5 illik sülh məramları gəldi Azərbaycana, 15 ildən sonra gözləyirdik, çıxacaq. Bunlar qəfildən çıxdılar, niyə görə? Çünki birdən-birə Putin yatdı, durdu yuxusunda, gördü ki... Bəzi blogerlər var idi, deyirdilər ki, qulağımızı kəsəcəyik. Qulağımızı kəsəcəyik, əgər... Yox, ağırlı adam, şahmatdan başı çıxan adam gəlib bilsin ki, həyatda... Bilirsiniz də, o qulaq kəsməni kim deyir? Hə, bilirəm, onun üstündə durmuram, çox maraqlı. Əsas, böyük məsələlər üstündə durmuram. Qabil Məhmədov idi, bu... Bəli. Arada biz də söhdü, dedi ki, biz də hökumət yox, bunları mən bu söhüş söhənləri qəbul eləmirəm. Bir də hərdən mənə də bir şaxtarlar ki, bu nətə söhək. Mən də söhüş söhmürəm axı. Mənim söhüşüm belədir ki, yalancının atasına nəhlət olsun, nəslinə nəhlət. Bundan o tərəfi söhüşüm yoxdur. Atam Yunusdə də söhüş olmuyor. Rövşən bəy. Haycan. Bax, Global Media Forum, burada BMT-nin binasıdır. Hə, də, bəli, bəli, vacib. Hal-hazırda planetimizin qorunması... Sonda tamaşaçılarımıza bir dəqiqəlik nə istəyirsiniz deyin. Bu cənnət planetimizi qorumaq üçün Azərbaycanı dəvət. Azərbaycan çöp meydana. İlham Əliyev ona görə sağ ol deyirəm, o cənnət planeti Azərbaycanda keçdiyinə görə. Amma elə eləyək ki, bu tədbirdən sonra dünya desin ki, Azərbaycanı biz niyə tanımamışıq? Nə gözəl millətdir, nə gözəl demokratiyadır, nə gözəl cəsarətdir, nə gözəl ləyaqətdir. Azərbaycan
Mən Azərbaycan pərəstən belə təmənnasız patriotam. Bütün dünyadakı hamını çağırıram ki, gəlin siz təmənnasız patriotlar hərəkətinə girək. 1000 nəfər min başı axtarıram ki, İlham Əliyev deyim, bax, bunlar hamısı müşavirik. Biz hamısı müşavirik. Rövşən bəyənə bir dənə selfie çəkdiririk. Çox gözəl. Çox məmnun. Mənim həyatımın ən xoşbəxt gündə səsim gedir, getmir. Bəli, bəli, gedir. Mənim həyatımın ən xoşbəxt günü. Mənlə söhbət edəndə burada deyirəm ki, dünyada ən xoşbəxt insan mənəm. Deyirlər nəyə görə? Deyirəm ona görə ki, günəş eşitmir, duymur, hiss eləmir. Körpə uşaq da gülür, hiss eləyir. İnsan günəşdən də, aydan da çox dəyərli. Amma bədbəxtəm nəyə görə? Azərbaycan hədsiz dərəcədə zəngin olduğu halda hədsiz dərəcədə kasıflıq yaşayır. Bunu istəmirəm. Qarabağa bizim qaçqınlarımız, daha doğrusu köşkünlərimiz müharibə qutarandan bir il sonra hamımız yığışmalıdır. Beyləqan, Ağcabədiyə, oradan da Xankəndi, Xocalı, Füzuli, Zəngilan. Amma bunu çəkdilər, 4 il elədilər, bunu çəkdilər, indi 10 il eləyirlər. Mənim özümə deyirlər ki, 40-cı ildə sənə də ev verəcək Füzulidən. Çünki Füzulidə anadan olmuşam. Yeri gəlmişkən, bax, 5 il. 73 yaşımız var. Bəli. Füzuliyə havaq gedəcəksiniz. Füzuliyə ilə kopa gedəndə gedəcək. Mən də sizinlə, Mehman da. Həm də ki, yox, bir dəqiqə üzr istəyirəm. Orada bir özbək məktəbi var. Özbəklərin puluna tikilibdir məktəb. O özbək məktəbində istəyirəm ki, dünya parlamentinin yaranması söhbətini təşəbbüsü eləyək. KOP-un daxilində. KOP səbəbkar olsun ki, dünya dövləti yaransın. Azərbaycan səbəbkar olsun ki, yəni dünya tanısın ki, Azərbaycanı biz başqa cür tanıyırdıq. İndi bu bütün dünyada sülhün yaranması üçün qlobal dövlət lazımdır, qlobal hökumət lazımdır. Əgər bu olsa, mən o qədər xoşbəxtəm ki, elə həddi-hüdudu yoxdur. Çox sağ olun, əziz Rövşən bəy. Tamaşaçılarınızı xatırladıram ki, bizim qonağımız bugün, onda yaşayan tanımış alimimiz, disidentimiz, ziyalımız Rövşən Qəmbər idi. Tanımayanlar tanısın. Sözünü deyəcəm ki, İsa bəy, Müxtəvat Partiyasının başqanı, böyük qardaşıdır İsa bəy. Bəli. 6 yaş böyüyəm. 6 yaş böyük İsa bəydən, amma daim artıq Almaniyada yaşayan və bu ilin COP29 öncəsi Füzuliyə də qayıtmağı planlaşdıran Rövşən bəyə təşəkkür edirik ki, bugün bizimlə müsahibədə belə maraqlı formatda iştirak elədi və sizi... Yarım dəqiqə arzum budur ki, kəş İlham Əliyev imkan verəydi, mən... Yarım il ya da bir il maaş almadan, mükafat almadan, heç bir 1000 nəfər toplayaydım mehman kimi olanlardan, sənin kimi, yaxşı insanlardan. Hamımız mükafat, yeməyimizi borçlu, orada burada Ukrayna borçlu yedik. Amma Azərbaycanı bir il müddətində qaldıraydıq Avropa Birliyi səviyyəsinə. Və Avropa deməli ki, Ermənistandan əvvəl Azərbaycanı qəbul eləyək, sonra Ermənistanı qəbul eləyək Avropa Birliyi. Bu ümidlərlə biz Rövşən bəylə ayrılırıq. Təşəkkür edirik Rövşən bəy. Mən hissim o qədər çoxdur ki, icazə ver o hissimi mehmanı öpməklə izhar eləyim millətə. Bunu həbsxanada incitmişlər vaxtı ilə. Onda bu 50 avronu qoymuşdum qalağa ki, görəndə verəcəm ona. Sağ olun. Verilişimizin sponsoru Rövşən Qəmbəridir. Öpürük. Sağ olun. Sağ olun.